Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Atamın həyata keçməyən bircə arzusu qaldı, layiq olan xalq artisti adını ala bilmədi. Bunu Qaynar İnfo'ya açıqlamasında əməkdar artist mərhum sənətçi Baloğlan Əşrəfovun oğlu Elşən Əşrəfov deyib. O atasının yoxluğu ilə hələ də barışmadığını deyib, atasız həyat çox çətindir. Evin böyüyünü itirəndə adam necə olarsa hələ də o vəziyyətdir. Hər dəqiqə onu axtarırıq, yoxluğuna inana bilmirik. Atamın 70 illik yubileyiydi. Hamı ailəliklə yığışıb qəbristanlığa getdi. Bir də baxdıq, bütün kənd cəmatı yanımızdadır. Elə bilirəm ki, atam bu dəqiqə gələcək ya da zəng edəcək. Elə bir gecə olmazdı ki, mənə zəng etməsin. O öləndən ev telefonuna yaxın getmirəm, istəmirəm telefon zəng çalsın. Övlad üçün valideyn ikisi çox çətindir. Elşən Əşrəfov deyir ki, Baloğlan Əşrəfovun rəhbərlik etdiyi ansambl yaşayır Şəhriyar qrupu kimi ansambl fəaliyyət göstərir. Yəqin ki, nə qədər canımız var, bu qrup yaşayacaq. Atamın dostları var, tez-tez zəng edib maraqlanırlar, hal-əhval tuturlar. Yusif Mustafayev tez-tez zəng edir. Qəbrini də ziyarət edənlər var. Atam özü sağlığında zarafat kimi deyirdi ki, onun üçün Fəxri Xiyaban kəndimizin qəbristanlığıdır. Onun vəsiyyətini yerinə yetirdik, ata-anasının yanında dəfn etdik.